Bununla neçenci dəfədə babelançına olur? İcra hakimiyyəti reaksiya vermir. Düşmür. Hələ uşaqları bir tərk güc balı ilə çıxartıb qalxırdıq yuxarı mama gilə. Özümüz də ki, burada hələ çapallayırıq. Su, bu cüzəti ki, evin içini suyu çəkək. Çox zülüm deyil. 2013-cü ildə də başımıza bu hadisə gəldi. İcra hakimiyyəti baxmır bizə. Getdiyi nə qədər sözümüzü dedi ki, xayiş edir, kömək eləyir. Dedi, orada adam yaşayar. Üç qardaşım, üçümüzün də. Evi burada heç nə, gələsi bir şey yoxdur. Bütün tok sistemi, işıq sistemi, hamısı yarasılardan, hamısı bir şey yoxdur dedi. Göz zamanları, bak, bak, bak. Her şey göz zamanları. Her şey. O eve keçsin. Taht, mebel, buna bak, kalacak mı? Bak. Sentyabr ayında qısa hazırlıq getməlidir. Tədbirlər planına əsasən mərhələ-mərhələ tapşırıq verilməlidir. Su idarəsini çağırırsan, kanalizasiya ilə bir yerdədir. Baxmır qətiyyən, heç vecinə deyil su idarəsini, heç gəlib baxmayıb da. İcra hakimiyyəti də kabinetindən bayraq çıxmır.